Dəyərli müştərilərimiz, sizə super bir təklifim var. 60 min manata kuxnası balkonda. Proyekt ideal. Təmir yeni təmirdən çıxıb açıq rənglərdən istifadə olunub. Qurtuluş Yaşayış kompleksi tam məktəbin yanında. İnanın ki, belə təklif çox az-az ələ düşəndi də. Qonaq otağımız mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Mətbəximiz, mətbəximizin balkonu var, mebellərimiz yığılıb, elektrik avadanlıqları hamısı qalacaq. Qiymətimiz 60 min manat. 6 mərtəbəli binanın 5-ci mərtəbəsində, dəyərli müştərilərimiz, ta axırıncı mərtəbə deyil ha, 5-ci mərtəbədir. Qiymət əla qiymətli, proyekt maşallah olsun çox gözəldir həqiqətən. Hamınızın axtardığı proyektdir. Yataq otağımız, yataq dəsti yığılıb hamısı. 35 kvadrat metr Qurtuluş Yaşayış kompleksində. Bir dənə blokumuzu da göstərək zəhmət olmasa. Deməli, dəyərli müştərilər, sayğaclarımız quraşdırılıb. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, qazımızın da xətləri çəkilib. Bu şkafı göstərdim burada. Hə. İnşallah yaxın vaxtlarda da qazımız veriləcək, sayğacları quraşdırılıb. Bir dənə göstər. Bu da sanitar qovşağımızdır. Sanitar qovşağımız da əladır. Qiymətdə, dəyərli müştərilərimiz, inanın ki, əladır. 60 min manata Qurtuluş Yaşayış kompleksində, yəni aşağı mərtəbədə əladır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.